Azərbaycanın Dünya Bankında üzvlüyünün 30-cu il dönümüdür. Bu illər ərzində beynəlxalq qurum Azərbaycanda bir çox layihələr icra edib, ölkədə dayanıqlı inkişafın təmin edilməsində rol oynayıb. Bunun Azərbaycan iqtisadiyyatının inkişafında rolundan isə sıradakı sujetimizdə danışmışıq. Dünya Bankı 30 il ərzində Azərbaycana 4,5 milyard dollar həcmində maliyyə dəstəyi göstərib. Bugünə dək beynəlxalq qurum Azərbaycanda kənd təsərrüfatı, infrastruktur, enerji, ətraf mühit eləcə də digər sahələrdə 50-yə yaxın layihə həyata keçirib. Bu fikir Azərbaycanın Dünya Bankına üzvlüyünün 30-cu il dönümü münasibəti ilə keçirilən Azərbaycan Dəyişən Qlobal İqtisadiyyatda İnkişaf Perspektivləri adlı forumda səsləndirilib. Vurğulanıb ki, ötən 30 ildə Azərbaycan iqtisadiyyatı əhəmiyyətli dərəcədə böyüyüb. Bu yaxınlarda təsdiq edilən 5 milli prioritet üzrə sosial-iqtisadi inkişaf strategiyasının 4 istiqaməti üzrə Azərbaycan Dünya Bankı ilə əməkdaşlıq etməyə arzusundadır. Bu fikirləri İqtisadiyyat Naziri Mikhail Cabbarov dilə gətirib. Bu 5 prioritet azad edilmiş ərazilərə böyük qayıdışdır. Çünki bu ərazilərin bərpası və inkişafı təkcə davamlı iqtisadi inkişafa, yaşıl inkişafa və əhəmiyyətli investisiyalara deyil, həm də insan kapitalına, investisiyaya kömək edə bilər. Dünya Bankı ilə əməkdaşlıq çərçivəsində həmçinin 55 minə yaxın insan mikro və kiçik biznesini qura bilib. Əmək və əhalinin sosial müdafiəsi naziri Sahil Babayevin sözlərinə görə, həyata keçirilən islahatlarla minimum və orta aylıq əmək haqqı artırılıb. İcra edilən sosial yönümlü islahatlar 4 milyona yaxın insanı həyat edib. Maliyyə sektoruna gəlincə isə, Azərbaycanda buraxılan bank kartlarının ümumi sayı təxminən 50%. Əməliyyatların sayı isə 2-3 dəfə artıb. Nağdsız əməliyyatlar isə 40% ötüb. Azərbaycanın maliyyə sektorunun 2026-cı ilə qədər inkişafı strategiyası çərçivəsində ölkədə maliyyə inklüzivliyinin yüksəldilməsi gözlənilir. Dünyada baş verən münaqişələr fonunda qlobal iqtisadiyyatda artım tempi isə narahatlıq doğurur. Dünya Bankının baş iqtisadçısı Ayhan Kösənin sözlərinə görə, yaxın dövrlərdə əmtəlləri idxal edən ölkələri çətinlik gözləyir. İxrac yönümlü ölkələrdə isə vəziyyət bir qədər yaxşıdır. Bu arada Azərbaycanın iqtisadi artım potensialı 2-2,5% dəyərləndirilir və bu 4%-ə çata bilər. Nərmin Kərim, Rizvan Əkbərli, ITV Xəbər.